Selam, her vaxtınız xeyir olsun. Yeni bir günə xoş gəldiniz. İnşallah hər biriniz yaxşı olasınız. Səhər elə uşaqları yola salan kimi mən həmişə başımı qoyuram, yatıram. Çünki gecə gec yatıram. İndi də oyanmışam, saat indi 11-12 işdir. Dedim yeməyə başlayayım pişirməyə. Günləri lobyalı sup eləyəcəm. Lobyalı supu bir burun qaynatdım. O qara suyunu tökdüm, süzdüm o tərəfə. Amma mən işlətməyəcəm onu. İndi isə yaxşı soğanı qovururum. Soğanları doğrayıram. Supunu mən necə eləyirəm? Soğanı qızartdım, tomatını vurdum, lobyanı tökdüm içərisinə, biraz indi qovururam. İndi kartoşkasını da lobya boyunda qub-qub doğrayacağım. Üstünə biraz su töküb, duzunu vurub. Duzunu çox elə də vurmayacağım ki, duzu həm kartoşkasına, həm lobyasına keçsin. Qapağını bağlayacağım, vamponda pişirəcəm. Pişirənə yaxındakı göğərçisini vuracağım. İndi kim necə istəyir deyəm, mən məsəl üçün buna keşniş yaraşdırmıram. Ancaq şüyüd. Bugünlər nəhayət gəldim, keçdim. Qonaqların stulunu sulamış, sevirəm. Sonra mebellərin üstünü silim. Bugünləri istəyirəm, buraları bitirim.
balkonatanı sildim, təmizlədim. Stulların altına, stolun altına hər yeri təmizlədim, sildim. Gül qoydum beləncə stolun üstünə. Və salam. İndi də qızım gəlir. Qızım gəldi. Onun yeməyini verim. Bir yerdə düşək aşağı araza. Obaya keçdim, un aldım, duruş götürdüm, indi isə yollanırıq arada. Xan görür, nə gözəl görsənir, yolxanı da artıq durdular. Saat 16:35. Mən bazarlıqdan gəldim. Nələr aldım? Gül kələm götürdüm. 70 qəpiyə düşmüşdü endirimlə. Bunun adı nədir? Yuvadır, drojdur. 69 qəpiyə düşmüşdü. 2 dənə obadan aldım. Duzlu xiyar götürdüm. Bünləri vinigret eləyəcəm. Yoldaşım vinigret istədi. İndən sonra düzdür gecdi, amma yenə də vinigret istədi. 2 dənə petruşka götürdüm. Kartof götürdüm qaynanam üçün. Qaynanam üçün qatıq götürdüm, qatıq istəmişdi. Heyva, çuğundur, kök, yenə heyva, bir də obadan un götürdüm. Unumuz qutardı. Hələ ki lobiya ilə də, lobiya evdə var. Bir də o qırmızı ilə. Hə, çuğundurla. İndi onları hamısını qoyacağam bişməyə. Bişsin, qutarsın. Un dediyim kimi qutardı məndə. İndi bundan yəqin ki sabaha bir üstü günə çörək eləyə bilərəm. Nəyə? Yox, qozu vurmurlar. Bu da mənim lobiya supum. İçərisinə biraz petruşka vurdum. Lobiyanı qoydum bişməyə, çulunduru qoydum, kartofla kökü bir qoydum. İndi bunların hamısına bir yarım çay qaşıq duz dökəcəm, qoyacam pişsin. Bax belənin içinə. Kartof da qoy qaynara düşsün. Qaynara düşəndən sonra duzunu dökəcəm.
Çünkü yağ kalmadı. Yaxşı. Yaxşı da qızın olsun. Ne oldu? Ne oldu? Bir şey işlemi. Açılan bir olursan aşı şey var, süt var. Aa, şey. Yadından çıktı, çaştırdın, çıktı mı? Bayağıdan bakıram, deyirəm, nəsə çatmır, nəsə çatmır. Müjəli söz, sadece sən demə, petruşkalı yadından çıxartmışam. Bir de onu deyim ki kızlar, vinigretə mütləq duzlu kələm lazımdır, yəni şurada kələm. Ama mən yaxşı kələm tapmadım. Nə arazda, obada ümumiyyətcə bir şey yoxdur. Arazda da ki, belə xoşuma gəlmədi, belə rəngi zadı belə bozarmışdı. Ona görə də kələmsiz eləyirəm. Bir de kızlar onu deyim ki, mən kartofları, bütün tərəvəzləri, hamısını lobyaya uyğun. Lobya nə boydadırsa, bütün tərəvəzləri o boyda doğrayıram. Soğanı da niyə əzdim? Çünki istəmirəm o dil qalsın orada. Ona görə onu əzdim duzunu. İndi bilmirəm, bunu mən belə eləyirəm. Heç yerdə görməmişəm belə eləsinlər, amma deməli gəlir ki, diri olmaqdansa soğan belə ölsə, vurur dildə desək, ölsə daha yaxşıdır. Çünki ümumiyyətlə həmişə biz mama, biz uşaq olanda vinigret eləyəndə mən gözləyirdim bir sərsi günü, o ki, soğan ki, tam belə ölür deyə, onu da xoşlayırdım. İndi də ki, beləncə götürdüm, əzdim. Belə olmağına da baxmayın bu rəngdə. İndi birazdan rəngini dəyişəcək sabaha kimi. Bir de onu deyim ki, salata eləyəndə, gəlin sizə belə çəkim. Salata eləyəndə çalışın, bütün tərəvəzlər soyusun. İsti-isti doğramayın. Mən sadəcə olaraq tələsdiyimə görə, yəni yoldaşım deyir tez elə, tələsdiyimə görə, ona görə isti-isti, ilıq-ilıq döktüm hamısını. Amma siz, məsəl üçün, birinci soydun, bütün ümumiyyətcə salatlarda bütün hamısını da elədi. Pişirdiniz, qoydu, soydu, bumbuz oldu, ondan sonra doğrayın, nə istəyirsiniz eləyin. İsti-isti heç vaxt eləməyin. Rəngin də dəyişdi. Biraz da yağ vurun. Vəssalam, mənim salatım hazır. Çörək doğrayım. Mənim fikrimin üstünə heç kim işinə qoya bilməz. Bir dəqiqə. Şeyin dadına baxmaq istəyirəm. Sletka patşu boy. Ha, o da yaxşıdır. Sletka bahadır? Yox. Dəfə eləyərsə baha deyil. Xayvaqla gedəndə eləmişdilər, eləmədim. Niyə eləmədim? Bilmirəm. Sen de bir tutmak tutur da. Ya sütkün kuru var. Sütkü de tuzlu balık. Ben hiç sütkü değiller. Hı? Da kisli şey desinler de. Rıba.
Şu kızlar, bugünün işini bitirdim. Buraları yığışdırdım. Qabları da yudum. Hamısını düzmüşəm bura. Bir tək qaldı onları qab öz yerlərinə tökməyə. Yəni öz qabına tökməyə lazımdır. Bu günləri ilk dəfə idi. Qonaqdandı yedik yeməyimizi. Bundan sonra yoldaşıma da dedim. Yəni ki, o da razılaşdı mənimlə. Bundan sonra qonaqdandı yeməyimizi. Qonaqda, yəni yiyəcəyik, duracağıq. Çünki burada oturmaq olmur. Burada stolun çox balacadır. Həddindən artıq çox balacadır. Yəni ki, 3 nəfəri oturursa, mən ayaq üstə qalırdım. Ona görə indən sonra qərar gəldik ki, yeməyimizi, içməyimizi hamısını biz qonaq otağında edəcəyik. Burada mən sizinlə sağollaşım. Deyəsən, bugünkü video yaman çox uzun oldu. Yenə də sağollaşmamışdan öncə hər birinizə öz təşəkkürümü bildirmək istəyirəm. Dəstək olursunuz, izləyirsiniz. Hər bir şeyə görə çox sağ olun, sizə deyirəm. Sağ olun, özünüzə yaxşı baxın qızlar. Mən gözəl qızlarım. İnşallah Allah qismət eləsə, sabahları yenə görüşmək ümidi ilə. Hələlik.